Şakir demiş, belə məsələ heç kimin başına gəlməyib. Nə deyilməyib, nə də ki, eşidilməyib. İndi özünüz təsəvvür edin. Özünüz təsəvvür edin. Bir qadın var ortada. Bir qadın var. Və bu qadının iki əri, ikisi də buradadır. Və yenə deyirəm, məni təəccübləndirən səbəb onların ikisinin qoşa müraciətidir. Allah Allah. Onlar niyə gəlsinlər ki? Və indi bu mənzəriyə baxanda Şakirlə Elşada çatışmayan bir nəfər var. O da onların həyat yoldaşı Gülnar. Ümid edirəm ki, Gülnara bu barədə xəbər çatacaq. Bəlkə də Gülnar özü indi ekran önündə oturub bizi izləyir. Və Gülnar dərhal təsir dairəsinə alo deyəcək. Çünki yalnız üç tərəfin üçü də burada olarsa, doğrular daha tez ortaya çıxmış olar. Görək, Gülnar nə zaman ortaya çıxacaq? Görək, gözləyək. Amma Gülnar ortaya çıxana qədər sizə təqdim edəcəyim şəkillər var. Əlimdə elə şəkillər var ki, kimsə ona soyuqqanlı baxa bilməyəcək. Sizin hər birinizi dəhşətə gətirəcək şəkillər təqdim edəcəm. Çünki mən o şəkilləri görməmişdən, onların dediyini eşidəndə ola bilməz dedim. Amma şəkilləri göstərəndə şəkilləri göstərəndə təəssüf ki, ola bilərmiş dedim. Və biz onlarla ətraflı danışacağıq. Mən inanıram ki, onların dedikləri nöqtə vergül doğru olarsa, hər kəs Gülnarın həyat yoldaşlarının yanında dayanacaq. Dediyim kimi, Şakir də elə Elşad da Gülnarın həyat yoldaşlarıdır. Bir qadının iki əri buradadır.